siz xəbərlərə 100% təbiəti doğma çay Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördüyü dəyərli izləyicilər. Qarabağ qanağlayanda, şəhərlərimiz yandırılıb insanlarımız dağılananda şir hardaydı? Bildiniz də hansı şirdən söhbət gedir. Xocalı atəşlərə veriləndə qız gənillərimiz ismətlərini qorumaq naminə özlərini qayadan, uçurumdan atanda şir hardaydı? 10 milyonluq bir xalqın vətəni didilib parçalananda, gənc oğullarımız sinələrindən vurulub şəhid ediləndə, nəşələri üzərindən tanklar keçəndə şir hardaydı? Qoh haqqı taptalananda, Ermənilər 1 milyon insanımızı yurdquvasından didərgin salanda, körpələrimiz əsir alınanda, səcdədəki möminlərimiz güllələnəndə, məscidlərimiz talan ediləndə, minarələr dağıdılıb əzanlar susdurulanda, məscidlər donuzlarla murdarlananda, Quranlar yandırıləndə, müqəddəs abidələrimiz yerlən keçsən ediləndə şir hardaydı? Şəhid anaları qara geyinib yas tutanda, atalarımızın beli bükülüb ah çəkəndə, İsa bulağının gözü murdarlıqla tutulanda, Şuşa qalası matəmə bürünəndə, Laçın qayaları al qana boyananda, kərbəcər talan edilib məhşər yaşayanda, şir hardaydı? Ağdamın qolları Həzrət Əbülfəzin qolları kimi doğrananda, Füzuli darmadağın ediləndə, yollar namərd zəşəşilib, məsum insanlarımız əsir alınanda, hamilə qadınlarımızın qarnı yarılıb körpəsi süngüyə taxılanda şir hardaydı? Tariximizə, irsimizə, kimliyimizə, namusumuza həqaret eliyəndə şir hansı zağadaydı? Adalet, imdad, yardım deyib fəryad eləyən, ərşi titrədən duaları ilə haqqa yalvaran Azərbaycan xalqı naçar qalanda şir hansı mağarada idi? 28 ildir Erməni həbsxanalarında parça-parça çürüyən soydaşlarımızın naləzini eşidib özünü kərlığa vuran şir hardaydı? Belə də şir olar. Artıq xəyanət ortuya çıxdı. Xain bəlli oldu. Təcavüzkâr Ermənistan'a gecə gündüz yardım edən, məzarlıqlarımızı belə yox edən bir zehniyyətə neft, benzin, qaz və daha neler verən bir düşüncə sahibi şir ola bilməz. Şir meşənin şahıdır, qarnı doyanda 20 saat yatır. Ancaq bizim şirsə illərdir küfrə, zalıma, qatilə Erməniyə xidmət edir. İmam Əli buyurur: "Allah qulunun zahirinə baxar, daxilini görər." Diyəsən Rəbbimiz artıq bəzi simaların maskalarını sökür. Biz bir millət olaraq əsrlərdir Allah'a inanırıq. Onun yazsına, qədərinə rıza göstəririk. Bu sarsılmaz inamımız, birliyimiz sayəsində illərdir köröklənən fitnə odunu cəmi 44 günə söndürdük. Qardaş ölkələr bizim yanımızda durdu. Sevincimizə sevinib, kədərimizə hüzünləndilər. Düşmənlerimiz isə hələ də haynaləsinə hayandırur. Sinsi kimi xanın kəndinə gedir. Axı biz İmam Hüseyn, Əhli Beyti əshabı sevdik. Bu idi mi İslam ümmətindən hədiyyəmiz, şir hədiyyəsi. İndi Qafqazın dağlarına Azərbaycan aslanları hakimdir. Qarabağ'ın vadilərində başqa şir meydana olarsa, ya qanı axar, ya da quyruğunu qısıp zağasına çəkələr. Böyük bir dini kiçik dünya mənfəətlərinə satanların Yezid'dən fərqi nədir? İstərsən özünə şirdir, istərsən də başqa bir məxluqun adıdır. Nə fərqi var ki? Əgər bir şir inad çuxurunda nərildəyirsə, qoy özü üçün güruldasın. Harada olursa olsun, Azərbaycanımızdan, vətənimizdən, şəhidlərimizin qanı bahasına fəth etdiyimiz müqəddəs torpaqlarımızdan uzaq olsun. Möhtəşəm zəfərimizə həsəd edənlər bilməzdilər ki, Zəngəzuru da, digər itirdiklərimizdə bir-biri söküb alacağıq, inşallah. Allah dövlətimizi, vətənimizi, millətimizi, üçrəngli bayrağımızı daima ailəsin. İlahiyatçı Ağah Hacıbəylinin fikirlərini çatdırdım. Hörmətli izləyicilər, vəziyyət göründüyü kimi gəlirləşib. Müxtəlif fikirlər ortaya çıxıb. Bəzi hadisələr baş verib və buna qarşı yazılar yazılıb. Fikirlər söylənib. İki tərəfdə bu məsələni müxtəlif səviyyədə təqdim edir. Siyasi səviyyədə kütləvi informasiya vasitələrinin təhriki ilə yazıçılar, şərhçilər, siyasətçilər bu söhbətlərə fikir bildirirlər. Buna görə də atmosfer biraz qarışıqdır bu saat. Bu məsələlər zənnincə davam etməməli. Hesab edirəm ki, bu söhbətlər aydınlaşmalıdır və həll edilməlidir. Bu məsələ danışıq yolu ilə həll olunacaq. Əvvəllər də İran Azərbaycan arasında belə məsələlər olub, sonra da həll edilib gedib. Onun üçün bu danışıqlara başlamaq lazımdır. Bu gərginliyin yaranmasının əsas səbəblərindən biri də İran maşınlarının Xankəndinə yanacaq və digər məhsulları daşımasıdır. Xankəndi BMT tərəfindən Azərbaycanın ərazisi hesab edilir. Sizə İran yük maşınlarının Azərbaycan ərazisinə Azərbaycanın razılığı olmadan daxil olması beynəlxalq hüququn pozulması deyilmi? Hər şey araşdırılmalıdır və bu məsələnin hüquqi cəhətləri ilə yanaşı siyasi cəhətləri də danışılaraq həll edilməlidir. Qarşılıqlı inam gücləndirilməlidir, bunun başqa yolu yoxdur. Səbəblər aydındır. Azərbaycan İranın yük maşınlarının Xankəndinə getməsindən narahat olaraq buna etirazını bildirib. Sərhəddə bu səbəbdən Gorus qafan yolunda Azərbaycan tərəfi post quraraq İran maşınlarından torpaq basdı pulu tələb eləyir. Azərbaycanın ehtiyacı da yox idi bu məsələni bucür qabartsın. Xankəndi məsələsinə görə Azərbaycan belə bir qarşılıq verib. Bununla yanaşı İran tərəfi diqqətli olmalı idi. Çünki Xankəndi Azərbaycan ərazisidir və ora İranın yüç maşınlarının getməsi düzgün deyil. Normal olaraq da bunun qarşısı alınmalıdır. İranın hər zaman mövqeyi belə olub ki, onlar Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Bu açıqlamalar dəfələrlə olub. Təbii ki, İran tərəfi bunu əməldə də göstərməliydi. Buna görə oraya yük maşınlarının getməsi düzgün deyil. Məncə onların bu hərəkəti problemi həll eləmir, tam tərsini gəlizləşdirir. Sonra bəzi hərbi təlimlər də oldu. Azərbaycan-Türkiyə-Pakistan təlimləri, Azərbaycan-Türkiyə təlimləri oldu regionda. İran da buna görə aslan düz cülva istiqamətində manevrlər eləməyə başlayıb. Tezliklə hər iki ölkənin xarici işlər nazirləri görüşməlidir. Mandatlar əsasında Bakı-Tehran arasında bəzi anlaşılmazlıqlar həll olunmalıdır. Çünki hər zaman belə hadisələr olanda üçüncü qüvvələr də bu mövzuda ortuya girib qarışıqlıqdan sui-istifadə edirlər. Biz bunların hər zaman şahid olmuşuq. Burada bir faktor da var ki, Rusiyanın sülh məramlı qüvvələri hazırda Qarabağdadır. Biz bilirik onlar orada necə rəftar eləyir. Onların da bu məsələlərə laqeyd yanaşması birmənalı qarşılanmır. Azərbaycan buna diqqət yetirməli və son zamanlar öz etirazımızı buna bildirmişik. Onlar buraya sülh məramlı adı altında gəlməyiblər. Ruslar burada daimi qalmaq üçün gəliblər və onların başqa məqsədləri var. Buna diqqət göstərilməlidir. Hər halda əgər Rusiyanın İranın siyasətini müqayisə eləyəndə ən azından İranın bizə etdikləri Rusiyadan daha yaxşı olub. Amma yenə də arada həssasiyyətlər var. Azərbaycanın öz həssaslığı, İranınsa öz həssaslığı mövcuddur. Çalışmalıyıq ki, nisbi formada bu problemi həll edəyək. Əlbəttə əsas məsələ budur ki, Azərbaycanda və İranda xarici siyasətin istiqaməti fərqlidir. Bundan dolayı anlaşılmazlıqlar yaranıla bilər. Azərbaycanın xarici siyasətində başqa ölkələrlə də anlaşılmazlıqlar olub. İranın Rusiyanın siyasətində də bu hallar olub. İndi hər ölkə öz tərəfinə yaxınlığı çəkə vəsait eləyir. Bununla iştirmi. Bizim uzunmüddətli olan qədim tariximiz və mənəviyyətimiz var. Xalqlar başqa şey ümur ki, bu dostluq və qardaşlıq daimi olsun, hər şey millətlərin xeyrinə olsun. İxtilaflar təbii ki olacaq. Buna görə də gərək müştərək nöqtələr taparaq onların üzərində əlaqələr qurmaq lazımdır. Azərbaycanla İranla müştərək nöqtələri var və hər iki dövlət bu yolla problemləri həll etməlidir. Ordanı qızışdırmaq da lazım deyil. Hər iki tərəfdə bəzi kəslər bəz söhbətlər eliyərək aranı qızışdırırlar. Onların sözü əsas deyil fikrimcə. Səs verməyə qoysaq o adamların fikirləri heç qəbul olunmaz. Bunun üçün dövlətlər və hakimiyyətlər bu məsələlərə diqqət yetirməlidirlər. Hazə mən görürəm ki, bizim deputatlardan hansısa danışır. İran da qeyri-rəsmi bir şəxsin Azərbaycanla dediyi sözləri İranın dövlət fikri olaraq hesab edirlər və birbaşa olaraq onları ittiham eləyir. Amma İranın xarici işlər nazirliyinin sözüsünün ağzından belə fikirlər səslənməyib. Bunlara diqqət göstərmək lazımdır. Azərbaycana qarşı bu tip anlaşılmazlıqlar olur. Xalq gərək bir-birini sevə. Ən səmimi danışıq elə xalqlarımız arasında olar. Çünki dinimiz birdir, mənəviyyətlərimiz qədimdir. Bu odun üstünə su töymək lazımdır. Benzin yox. İranın Azərbaycandakı keçmiş səfəri politoloq Əfvşər Süleymanının müsahibəsini təqdim etdik. Dəyərliz izləyicilər, Azərbaycan hərbiçiləri sentyabrın 21-də Xocalı rayonunun Cütsükənd istiqamətində dayandığı nöqtədən irəli gedərək Rusiya sülh məramanları ilə aradakı neytral əraziyə yerləşib. Ağaraz xəbər verir ki, bu məlumatı Erməni mediyasına Cütsükənd icmasının rəhbəri Lernik Amanisyan deyib. O bildirib ki, Azərbaycan ordusunun 1200 metr irəllədiyinə dair Rusiya sülh məramanlarına məlumat verib. Incident yerinə general Yegorov gəlib. Danışıqlarsa davam edir. O, Azərbaycan ordusunun separatçıların bayrağının Amaras Monastery kompleksindən çıxarılmasını tələb etdiyini, Rusiyalı hərbiçilərin isə toqquşmadan qaçmaq üçün separatçıların bayrağını Ermənistan bayrağı ilə əvəz eləməyi təklif etdiyini bildirib. Avanesyan bayrağın dəyişdirilməsi danışığında şəxsən iştirak etdiyini söyləyib. Dəyərli izləyicilər, Ermənistan 10 dəqiqəsi 110 min dollar olan dron gətirib. Yerevan səfər rəhbərliyi ölkənin müstəqilliyinin 30 illiyi münasibəti ilə təşkil olunan bayram tədbirləri üçün Rusiyadan xüsusi dronlar sifariş eləyib. Bu barədə 168.am saytı məlumat yayıb. Bu dronları idarə etmək üçün də Rusiyadan heyət gətirilib. Həmin mütəxəssislərin oteldə qalmaq haqqı və digər xərcləri də sifarişçi tərəfindən ödənilib. Ümumiyyətlə Erməni mediyası yubiley mərasimininə Ermənistan hökumətinin səxavətlə milyonlar xərclədiyini və indiki ağır iqtisadi şəraitdə bunun niyə edildiyinin anla açılmadığına qeyd edir. Xəbərləri 100% təbii doğma çay, Azərçay təqdim etdi.